bizim çok değerli sənət adamı Zeynep, benim dostum, dünyasını değişti. Bu da bizim hamımızda şok yarattı. Hakikaten ben onun ölüm haberine hazır değildim. İki gün içinde dediler ki, hastaneye yatırılıb, Rəhman müəllim. Yadınıza gəlir, siz de buradaydınız. Dedik ki, haber geldi. Mən inanmadım, dedim, belki yalandı. Ama çok təəssüf edirəm. Bugün yine de özümə borc bilirəm ki, onun ruhunu yad eləyək. Bu benim dost kimi, bu. Neyim, elimden mənim bu gəlir. Yas mərasimində olmuşuq. Baxaq. Gözel bir insanıydı. Allah verdi ömrü yaşadı. Allah rahmet eylesin. Axırıncı qəm olsun Naz Fərixanım. Hiç bilmirəm hara yoldum. Doğru mu sen düzü mü sen? Allah o dünyasını versin. Ama heyf ki tez oldu. Güzel sənətkarıydı. Bəli, en esası mahnıları, nəğmələri yaddaşlarda kaldı. Allah Naz Fərixanıma səbir versin. Bir şey toxunur ki, kaşı oğlunun toyun görəydi, çok heyif. Zeynep Hanım'a gəni rəhmət eləsin, çok unudulmayacak. Bir arada ki, biraz bizde anlaşılmaz söhbət olmuşdu. Məni toyda görəndə qucaqladı məni. Dedi ki, çok istəyirəm də səni deyir, səndən küsə bilmirəm. Ama ürəyimdən bir keçdi. Dedim ki, gedib deyim mən Zeynep Hanım'a baş çəkim. Hələ bunu bugün gün ərzində fikirləşirdim, bir de gördüm yazdılar ki, dünyasını dəyişib. Ölüm xəbərini mən sosial şəbəkələrdən eşitdim, amma xəstə olduğunu bilirdim. Naz Fərixanımın müsahibəsində demişdi ki, artıq böyrəkləri işləmir, su yığılır qarnına. Mən bildim ki, bu artıq sondur. Axşam üstü eşitdik Zeynəb Dostəliyevə, gözəl müğəllimimiz, rəhmətə gedib. Allah ona qəni-qəni rəhmət eləsin. Allah səbir versin Naz Fərixanıma. Başlar sağ olsun. Allah rəhmət eləsin. Allah o dünyasını versin. Naz Fərixanım bizim hamımızın əzizidir. Onun ağrıları böyükdür. Və bugün də bacısının çox gözəl xanım idi. Çox olduqca sakit, mehriban, mərhəmətli, hər şeyin yerini bilən. Musiqisi də gözəl idi, səsinin gözəl rəngi vardı. Allah evlatlarına can sağlığı versin. Allah rəhmət eləsin. Doğrudan da zar, gözəl aşıqlar. Sənətdə, o iki bacın sənətli gözəl idi. Mən onlardan gözəl sənət görmüşəm. Allah rəhmət eləsin. Mənim heç inanmağım gəlmir ki, birdən-birə dəyişildi halı, rəhmətə gedib. Bizə elə gəldi ki, yəni birdən-bir olub, amma birdən-birə deyil. Efirlərə çox çıxmır. Yəni ona görə xalqın xəbəri olmadı o xəstəliyindən. Allah səbir versin Naz Fərixanıma. Zeynəb xanımla mən daha öncədən dostuydum. Yəni münasibətimiz var idi. Ancaq heç bilmirdim ki, Naz Fərixanımla bunlar bacıdılar. Allah rəhmət eləsin və Naz Fərixanıma başsağlığı verdi. Zeynəb xanım bir daha başınız sağ olsun. Kimi öz borcunuzu yerine getirdiniz. Bugün de son nefesine kadar bacardığımı, hatta bacarmadığımı her şey eləmişim. Elbette ki, xalqın, milletin sevgisiyle. Göydü Allah dedim, yerde hekimlerin mene olan hürmeti, sevgisiyle. Sizlerin yardımıyla. Allah herkese uzun ömür versin. 88. ilde atamı, bak böyle. Şanlı, şöhretli yola saldım. 92. ilde anamı yola saldım. İlgar. 2000. ilde İlgar kardeşimi yola saldım. 22. ilde ciğer parem, Ali balamı yola saldım. Allah yarattıkların alırsa bizim hiçbirimizin heddimiz yoktu ki üsyan eliye ona. Bir şeyden razıyam ki, rahatam ki, geceler başımı yastığa koyanda rahat yatıram ki, mən bacardığım kadar, son nefeslerine kadar eləmişim. Halal xoşlar olsun. Ama mən heç vaxtı bu haqda, heç vaxtı heç övladlarına belə söyləməmişim. Sadece olarak heç vaxt elədiyimi deyən insan deyiləm. Her nesildə bir yük taşıyan olur. Naz Fərixanım o yük taşıyan kızlardandır. Allah ona səbir versin. Kim öləndə daşa yazılır? Kim ölende yaddaşa yazılır?
yaddaşa yazılan Zeynep Dostaliyeva Əhməd Əli qızı olacaq.